Alimlərin yeni kəşfi sayəsində insanlar çox da ləzzətli olmayan sağlam ərzaqları sevərək istifadə edəcəklər. Bir çoxlarına xeyirli xüsusiyyətlərə malik buxarda bişmiş dərəvəzlər heç də xoş gəlmir. London Şəhər Universitetinin alimlərinin Test Body adı verdikləri yeni yaradılan aparat sayəsində dad reseptorlarından gələn impulsları dəyişməklə onları istənilən başqa dad kimi qəbul etmək mümkün olacaq. Qurğu dilə bərkidilir və dad reseptorlarına birbaşa təsir edir. Hal-hazırda aparat duzlu dadı şirinə dəyişdirməyə qadirdir. Bu ideya möcüzə kimi səslənsə də, aparat kifayət qədər sadə quruluşa malikdir. O, zəif elektrik cərəyanı verərək dad məməciklərini qızdırır və onların dad tanıma xüsusiyyətlərini dəyişir. Nəticədə də beyin duzlu dad siqnallarını şirin dad siqnalı kimi qəbul edir. Gələcəkdə qurğu sayəsində daha mürəkkəb dadları da dəyişmək mümkün olacaq. Məsələn, brokkolinin dadını şokoladlı südlə əvəz etmək heç də çətin olmayacaq. Bu kəşfin sayəsində düzgün qidalanma həm də zövqlü və həzverici prosesə çevriləcək.